videoya keçməzdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu hazırlamaq saatlar alsa da videonu bəyənmək saniyələr alır. Şərhdə öz fikirlərinizi yazın. Sumqayıt Şəhər Polis İdarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində şəhər ərazisində yeniyetməyə qarşı seksual xarakterli zorakılıq edən şəxs saxlanılıb. Əməliyyat tədbirləri nəticəsində məlum olub ki, şəhərin Xəzər Bağları yaşayış ərazisində yaşayan 1979-cu il təvəllüdlü Avtandil Qasımov 14 yaşlı Pərvin Şərifova seksual xarakterli hərəkətlər edib. O, həmin ərazidə velosiped sürən, əqli geriliyi olan oğlan uşağının anlaqsız vəziyyətdən istifadə edərək onu dəniz kənarına aparıb. Və orada çirkin niyyətini həyata keçirmək istəyərkən polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa cəlb olunub. Qasımov etdiyi hərəkəti etiraf edib və həmin günü ağır dərəcədə spirtli içki qəbul etdiyini bildirib. O, 14 yaşlı Şərifovu əvvəldən tanıdığını da deyib. Aparılan araşdırma zamanı Qasımovun zorlama ilə məhkum olunduğu və 11 il həbs həyatı yaşadığı da məlum olub. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.